Birçok regional kommunikasiyalar, marşrutlar Qafqazdan keçəcək. Birçok məsələləri üç dövlət özü həll etməyə başlayacaq. Bunu da qəbul edə bilmirlər. Vasitəçisiz. Məsələn, Gürcüstanla bizim münasibətlərimiz çox normaldır və biz bütün problemləri özümüz həll edirik. Türkiyə ilə də normaldır. Ermənistan xarici olmaqla bütün qonşu dövlətlərlə münasibətimiz normaldır. Ermənistanla da hardasa delimitasiya, demarkasiya məsələsində onlar sülhə vadar etmə prosesidir. Onu Ermənistan könüllü etmir. Biz vadar edirik Ermənistanı bu danışıqları aparmağa. Məsələ burasındadır ki, Ermənistanla münasibətlərimiz normallaşarsa, gərginlik yaradan qalxarsa, Ermənistanda revanşizm süni şəkildə indiki kimi maksimum həddə çatdırılmazsa, Ermənistan silahlanmazsa, biz Ermənistanla bütün problemləri həll edəcəyik və onda həm ermənilərdə, həm gürcülərdə, həm bizdə sual yaranacaq. Bizim vasitəçilərə nə ehtiyacımız var? Biz niyə NATO-ya, Avropa İttifaqına üzv olmalıyıq? Sizə əmin edirəm ki, Azərbaycanı heç vaxt NATO-ya qəbul etməyik. Mən demirəm, yaxın gələcəkdə etməyəcəklər. Demirəm, uzaq perspektivdə. Heç vaxt qəbul etməyəcəklər. Çünki iki müsəlman ölkəsindən NATO-da olmasını imkan verməyəcəklər. Biz həmişə çəkinirik, biz utanırıq bunu deməyə. Biz boş ümidlərlə yaşamağı artıq son verməliyik. Biz bağlı qapını döyməməliyik. NATO-nun da, Avropa İttifaqının qapıları bizim üzümüzə bağlıdır. Bunu bir dəfəlik anlamalıyıq. Bu, antiqarp ritorikası deyil. Bunu onlar etdilər. Onlar edirlər bunu və indi də belə davam etdirirlər.